Hər kəsə mərhəb arkadaşlar, kanalıma hoş gəldiniz. Yepyeni bir video ilə qarşınızdayım. Ən iyi İtalyan dizisi, ən iyi aktör və aktris üçün oylama artıq açıq. İkinci sezonda üst takımla birlikdə mükəmməl bir iş çıxaran Can Yaman, canımıza oy verəlim. Yoli, Kami, İlmari. Şimdilik bəndən bu qədər olsun arkadaşlar. Yeni videomuzda görüşmək üzərə. Hoşça kalın, sağlıqlı kalın, iyi seyirlər.